Yəni, ümumiyyətlə, bizim cəmiyyətimizdə bir yanlış bir belə deyək, fikir formalaşıb ki, sadəcə insanlar məhərrəmlikdə və səfər ayında, məhərrəm ayı və səfər ayında İmam Hüseynin 40-ı çıxandan sonra və deyək, həmçə səfər ayı tam çıxandan sonra toy bayram edə bilərlər. Belə bir yanlış ifadə formalaşıbdır. O da nəyə əlaqədar? Sanki bu insanlar içkini məhərrəmlikdə və səfər ayında içmirlər, içmək olmaz, amma ondan sonraki aylarda içmiyorlar. Halbuki Allah subhanahu taala içkini həm məhərrəmlikdə, həmçinin də məhərrəmlikdən sonraki aylarda bunu qadağan etmişdir. Yəni Quran-ı Kərimin Əl-Maidə surəsinin 90-cı ayəsində bizə içkini haram edən ayə məşhur bildiyimiz innəməl xamru vəl misru vəl əzlam ricsun min əməli şeytan ilə başlayan həqiqətən içki, qumar, büt, faloxlar bunlar hamısı şeytan əməli olan murdar şeylər. Bunlarda üz çevirin bəlkə nizat tapasınız deyə ayəsi içkini haram edən ayədir. Ha, bu ayə tək nə məhərrəmə nə də səfər ayına şamil edilmir. İlin bütün 12 ayına şamil edilmir. Allaha inanan, Allaha ibadət edən hər bir müsəlman bu ayənin əmrinə tabi olub, onun qadağanından çəkinməlidir. Yəni Allah əgər bizi içkidən uzaqlaşdırırsa, içkini içməyə tövsiyə edirsə, bu tək məhərrəmə səfər ayı deyil, həmçində məhərrəm və səfər ayından sonrakı digər aylar, Rəbi əvvəl və ondan sonra digər aylar hamısı şamil edilmişdir. Yəni içki məhərrəmliklə və səfərlə məhdudlaşdırılmır. Məsələn bir tərəfi. İkinci məsələ məhərrəmlik və səfər ayları, belə deyək də, məhərrəmdə baş verən hadisələr, İmam Hüseynin qətlə yetirilməsi və aşuranın qeyd olunması bizim insanlarda İmam Hüseynə qarşı olan rəğbətin, onun hüsn rəğbəti deyərdim və biraz bu hüsn rəğbətin həddi aşılması, ona olan eşqinin biraz da deyək ki, bariz nümunəsi, özlərinin döymələri və s. sanki bu içkini bunlarda müvəqqəti olaraq məhdudlaşdırıbdır. Amma buna baxmayaraq, yəni içki məhərrəmliklə İmam Hüseynə bağlı deyildir. Ondan əvvəl Peyğəmbərimizin və sahabələrin tətbiqatında və həmçin Əhl-Beyt tətbiqatında biz görürük. Məsələ başqa tərəfdə baxanda bəs toy və bayramların qeyd olunması və toy bayramların qeyd olunması insanların düşündüyü təzdə deyil, əgər doğrudan da müsəlman olsa, Allahın bunu təzdə eləməlidirlər. Bu baxımdan da əgər İslam şəriəti nə məhərrəmlikdə, nə səfər ayında hər hansı bir izdivacı, nişanı, toy bayramı qadağan eləməyibdir. Konkret desək, Azərbaycan vətəndaşları 12 imamımızın belə deyək, elə dəyərləndirir ki, 124 peyğəmbəri o cür dəyərləndirmir. Yəni onların ölümünü, yaya doğum gününü o cür qeyd etmir. Buna səbəb nədir? Buna səbəb deyək ki, əsasən şiə məzhəbinə mənsub olan insanlarımızın və xüsusən də İsnə Əşəriyyənin 12 imamlıq etiqadına sahib olan vətəndaşlarımızın başda İmam Hüseyn olmaq şərti ilə Əhl-i Beytin bu 12 imamlarına bu məsələnin bir tərəfi olan hüsn rəğbətdən və aşırı sevgidən ibarət olan bir şeydir. Çünki ona görə şey, məsələn, bunlar, bu o demək deyil ki, bizim bu insanlarımız digər peyğəmbərlər sevirlər. Sadəcə bu sevgidə bir ifratdır və bunu da xüsusi olaraq sevginin daha da təzahür eləmək üçün bu müəyyən ritualları da yerinə yetirir. Düzgün yanaşmadır sizcə? Mənə görə yox, düzgün yanaşma edir. İmam Hüseyni sevmək özünü döyməklə, özünü qara bağlamaqla, özünü zəncir vırmaqla deyil. Əgər biz doğrudan İmam Hüseyni seviriksə, onun həyat tərzini öz həyatımızı şamil etməli. Onun yaşantısını, onun ibadət formasını, onun Allaha bağlı, Allaha münacətini özümüzdə əks etdirməli, özümüzü əks etdirməliyik. Əgər biz bunu özümüzdə əks etdirərsə, doğrudan İmam Hüseyni seviriksə, onun yaşadığı kimi yaşamalıyıq. Onun düşündüyü kimi düşünməliyik. Onun etdiyi ibadəti çalışmaq üçün onun kimi ilə. Biraz da işit birisi terör təşkilatında Azərbaycanlı qadınların döyüşdüyünü və onların səhərcəri də tapılıb döyüşdüyü mətbaqda sizlərin qadınlar. Ümumiyyətlə, Azərbaycanlı xanımları oraya aparan səhərlər nədir? Tək xanımlar deyə ümumiyyətlə, nəinki işidə, həmçinin digər terror təşkilatlarına Azərbaycandan kütləvi şəkildə bir ara axın var idi. Hər halda onun müəyyən vasitələrə qarşı alınsa da, Azərbaycanda sanki bu radikal qruplar üçün burada bir zəmin yaradılır və ora, belə deyərdim ki, bir insanların daşınması, insana aparılması üçün bir fəaliyyətlər var idi. Hal-hazır indi də sosial şəbəkələr nəzər etsə, nəinki işidə digər terror təşkilatlarına hüsn-i rəğbətin formalaşını görərdi dindar insanlar arasında. Xüsusən hansı dindar insanlar deyərdim, onlar ki, ümumiyyətlə dinin marifəsi tamamilə uzaqdır və yaxud da xurafat bir dinin marifəsi sahibdirlər. O şəxslər ki, xurafatlığa, dinin həqiqi öyrətdiyindən kənar olaraq, belə deyək, radikal meyllərə yönəliblər, şübhəsiz ki, onları
məqsədli şəkildə həmin bu dini radikal qrupları yönləndirən şəxslər vardır. Və bu da heç şübhəsiz ki, xaricdən maliyyələşən və burada fəaliyyət göstərən bəzi dırnaq arası baş bilənlərin öz fəaliyyətləridir ki, insanlarımızı bu cür bir yerə yönləndirirlər. Bu cür insanların gələcəkdə Azərbaycan daxilində hər hansı bir təhlükə yarada bilərlər? Böyük... Əgər hər hansı bir qarşısı alması, əlbəttə böyük bir təhlükə mənbəyidir bu şəxslər. Yəni, orada törətdiklərini burada törətməyə, yəni, onlar üçün heç fərqi yoxdur. Çünki onlar üçün əsas məqsəd onlar kimi düşünməyənləri təkfir etmək, yəni kafir görmələridir. İşit və onlara bənzər olan, təkfirçi fəaliyyətlərə mənsub olan insanlar və insan özlərinin olmayanları kafir kimi adlandırırlar. Və belə deyək ki, onlara görə sən İslamın hər hansı bir ritualarını tərk edən və İslamın müəyyən əməllərini yerinə yetirmək kafirdir. Və onlar kimi düşünməyən, onlar kimi məsələlərə yanaşmayan şəxslər kafir görürlər. Və onlar üçün də bu problem deyil. İstəyir Azərbaycan, istəyir qeyri-Azərbaycan olsun, onlar üçün eynidir. Yəni, burada kafir olsun, orada kafir olsun. Onlara qarşı güya, sanki bunlar elə aşılamış ki, bunlar mübarizə aparırlar, güya bunlar bir cihad eləyirlər və bununla insanlar qətlirlər və bunu savab qazanırlar. Gün orqanları demək olar ki, daxildə bunlara qarşı mübarizə aparırlar. Siz ilahiyyətçilər hansı formada onların istiqamətini dəyişməyə çalışırsınız? Yəni, biz siz hər hansı konferans təşkil etmək və sosial şəbəkələrdə hər hansı bu formada təbliğat, təşviq aparmaq, mən deyərdim ki, yetərsizdir. Çox yetərsizdir. Əgər biz bu məsələni kökündən həll ediriksə, ümumiyyətlə, insanların radikal meyllərə yönlənməməsi üçün, düzgün istiqamətlərdən yayındırmanın qarşısı almaq üçün, belə deyər ki, yəni, bu nəinki IŞİD, Hizbullah, Həşd-i Şəbi və digər terror qruplarını uzaqlaşdırmaq üçün bu insanlara normal, düzgün, təməl dini bilik öyrətmək lazımdır. Və bunun da qaynağında, əsasında orta məktəblərdə, xüsusən 5-ci, 8-ci, 9-ci arasında olan tələbələrə, gənc şagirdlərə və həmçinin institutun ilk vaxtlarında təməl dini bilikləri insanlara normal şey öyrətmək lazımdır. Əgər bizim insanlarımız dinimizi normal, düzgün öyrənməzlərsə, onlar bu cür radikal meyli ünsürlər qoşulacaqdır və hər üçün bu olacaqdır. Bunun qarşısını almaq qeyri-mümkündür. Nə qədər hər hansı bir vasitə alsalar da internet elə bir məkandır ki, o məkanda hər hansı onlara lazım məlumatları, lazım informasiya əldə edirlər onlar. Sonuncu sual, ümumiyyətlə dini qəbul etməyən insanlar fərdlərdə, qeyri-İslamda olan insanlar, xristianlar, yəhudilərin yer kürəsində ümumiyyətlə hazırda kəşfləri, yeni texnologiyada yaratdıqlarını müsəlmanlar heç də demək olar ki, yaratmır. Ümumiyyətlə, son dövrlərə baxanda müsəlmanların belə bir böyük uğuru yoxdur. Yox, siz sualınız biraz düzəliş edərdi və yaxud da son zamanlar, müsəlmanların bu cür elmdən uzaq qalması səbəbi nədir? O sual versə daha doğru olardı. Halbuki, müasir Avropanın, indiki Avropanın intihabının əsas banisi səbəbini durur İslamdır. Və İslam heç vaxt elmə, tərəqqiyə, inkişafa qarşı olmayıbdır. İslamın ilk əmri oxubdur. İqra bismi rabbikəllezi xalaq deyən, yaradan Rəbbin adını oxu deyə başlayan bir kitabdır, Quran. Və həmçinin hələ yəstəvüllədinə yə'ləmu vəllədinə lə yə'ləmu de heç bilənlə bilməyən bir ola bilirmi? Lə iləhə illallah ibadətdən öncəli Allah bizim qabağımızda elmi qoyubdur. Fə'ələm ənəhu lə iləhə illallah fəstəqbili zənbik. Birinci öyrən, bil ki, Allahdan başqa ibadət layiq bir ilah yoxdur. Ondan sonra öz günahlara bağışlanma deyilə. Əgər biz elmi qoymasaq, çünki elm bizim əsasdır. Elmi olmayanın, Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisi vardır. Allaha elmsiz şəkildə ibadət edənin, elmi şəkildə ibadət edənin fərqini biz nəyə bənzədir? Bədirlənmiş ayının digər ulduzlar misalına. İnnəmə yaxşallah min ibadə əl-uləmə, Allahdan həqiqətən, Allahdan qorxanlar həqiqətən alim bəndələridir. Yəni, İslam daimi elmi tərəqqi inkişaf eləmiş. Siz əgər baxsanız, Avropada intihad dövrü nə vaxt başladı? Avropa inkişafı nə vaxt başladı? O zaman ki, onlar uydurulmuş, özləri, yəni dəyişdirilmiş xristianlıqdan üz döndərdikdən sonra. Amma müsəlmanların kəşfləri, İbn-i Sinadan tutmuş, Əl-Farabidən tutmuş, bütün Cəbəltar, həm coğrafiya, həndəsə, bütün astronomi elmlərində, bütün dəqiq elmlərdə, fizika elmlərdə, sadəcə indiki insanlarımızın öz dinlərindən uzaq qaldığı üçün, xurafata, mövhumata meyl etdikləri üçün onlar bu cündən inkişafdan həmin elmdən uzaq qalırlar. Əgər onlar həqiqətən xurafatdan uzaq qalmasaydılar, yəni İslamın buyurduğu tərzdə, İslamın öyrətdiyi tərzdə ilkin formada qəbul edib onu əməl etsəydilər, onlar bu cür inkişafdan geri qalmazdılar. Quranda bildiyimə görə belə bir konkret ayə var ki, kim İslamı qəbul etmirsə, Allahı qəbul etmirsə, o kafirdir və onlara qarşı mübarizə aparır. Belə olan halda işidə qoşulur. Onlara qarşı mübarizə aparır, yəni, o cür deyil. Yəni, məsələn, IŞİD-də vuruşanlar da konkret bu tip insanlara qarşı deyək ki, mübarizə aparırlar. Onda problem nədir? Bilirsiniz necədir?
bütün məsələlərin kökündə elm dayanır. Dini də elmsiz öyrənənlərsə, əlbəttə bir işit formaya çıxacaqdır. İşit tərəfdarları və yaxud Həşdi Şabi digər tərəfdən çıxacaqdır ortaya.